44 günlük vətən müharibəsində Azərbaycanın iqid oğulları əsil qəhrəmanlıq nümayiş etdirdilər. Qısa müddətdə düşmənin ayaqlarını əbədi torpaqlarımızdan kəsdilər. Bu yolda canından keçərək şəhadətə yüksələn qəhrəmanlarımız da oldu. İndi xalqımız qəhrəmanlıq sənaməsini yazaraq şəhidlik zirvəsinə yüksələn vətən oğullarının əziz xatirəsini daimi uca tutur. Onların adlarının əbədiləşdirilməsi istiqamətində addımlar atılır. Bu işin davam olaraq Kürdəmirin Quşlar kəndi orta məktəbinin qarşısında Vətən müharibəsində şəhadətə yüksələn 3 şəhidimizin əziz xatirəsi əbədləşdirilib. Azərbaycanın əzəli və əbədi torpağı Qarabağın işğal altında qalması faktı ilə barışmayan vətən oğullarından biri 2001-ci ildə Kürdəmirin Carlı kəndində dünyaya göz açan Elnur Vəfadar oğlu İmam Verdiyev olub. Tali elə gətirir ki, Elnur hərbi xidmətdə olduğu müddətdə vətən müharibəsi başlayır. Düşmənə gözdağı verən igidlərimizin sırasında Elnur da yer alır. Füzuli, Cəbrayıl, Qubadlı və Zəngilan istiqamətlərində gedən ağır döyüşlərdə iştirak edir. Onun hərbi əməliyyatlarda göstərdiyi şücayət əsl qəhrəmanlıq nümunəsi kimi dillərdə əzbərə çevrilir. Öz oğlum Elnurla fəxr edirəm, qürur duyuram ki, mənim elə igid oğlum var, qəhrəman anası kimi, şəhid anası kimi bütün şəhid analarına səbir diləyirəm. Vətən müharibəsinin qəhrəmanlarından olan Ziyadxan İbrahimoğlu Əliyevin ailəsi isə mənfur düşmən 1993-cü ildə Cəbrayılı işğal etdikdən sonra Kürdəmirin Carlı kəndində məskunlaşır. Ziyadxan da 1997-ci ildə elə burada dünyaya göz açır. Həqiqi hərbi xidmətə yollanan Ziyadxan təxris olmağa 5 gün qalmış vətən müharibəsi başlayır. Cəbhənin Suqovşan istiqamətində gedən döyüşlərində iştirak edir. Səhra tibb məntəqəsinin heyətində yaralı əskərlərimizin həyatını xilas edilməsində müstəsna xidmətlər göstərir. Yaralı əskərlərimizi ölümdən xilas edərkən qəhrəmancasına şəhid olur. Biz ona görə bugün ayaqda dik dayana bilirik ki, övladlarımız yaddan çıxmır. İstər dövlət tərəfindən, istər yerli ictimaiyyət tərəfindən, istər cəmaat tərəfindən. Şəhid vurulanda yox, unudulan da ölür. Mən cəmi xalqımıza abad dünya arzuluyuram. 1996-cı ildə Kürdəmirin Mollakənd kəndində dünyaya göz açan Əbülhəsən Balaşoğlu Eyvazovun ailəsi o uşaq olarkən Bakıya köçür. 2016-cı ildə aprel döyüşlərində qəhrəmanlıqla vuruşan Əbülhəsən fəxri fərmanla təltif olunur. 2020-ci il sentyabrın 27-sində isə vətən müharibəsində könüllü olaraq döyüşlərə qatılır. Füzuli rayonu uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhidlik məqamına yüksəlir. Ora zəhmət çəkənlərin hamısına öz təşəkkürümü bildirirəm. Allah hamısına ömür versin, Allah hamısına can sağlığı versin. Kürdəmirin Quşlar kənd ümumi orta məktəbinin qarşısında hər üç vətən müharibəsi şəhidinin adının əbədləşdirilməsi üçün inşa edilən xatirə bulağının açılışı olub. Məktəblilərin ifasında vətənpərvərlik mövzusunda şeirlər və müxtəlif kompozisiyalar nümayiş etdirilib. Bildirək ki, ölümlərindən sonra Elnur İmamverdiyev vətən uğrunda və Cəbrayılın azad edilməsinə görə, Ziyadxan Əliyev vətən uğrunda, Suqovşanın azad edilməsinə görə, cəsur döyüşçü, Əbülhəsən Eyvazov isə vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medallar ilə təltif olunub. Aqil Əsədov, Aytən Nuriyeva, Kürdəmir.